Hər vaxtınız xeyir, hörmətli izləyicilər, hörmətli qida əsrin müəllimləri. Artıq gördüyünüz kimi, dünən paylaşdığımız sınav imtihanının sualları önümdədir. Mən də hal-hazırda bu sualları, bu testləri daha doğrusu həll etməyə çalışacağam izahlı şəkildə. Siz də əgər yazmışsınızsa, inanıram ki, bu sınavı işləyən qida əsrin müəllimlərimiz var. Hal-hazırda əgər yazmışsınızsa, öz cavablarınızı mən yazdığım cavablarla birgə yoxlaya bilərsiniz. Başlayaq birinci sualdan. Birinci sual. AFAQ puluna 4 dəftər alarsam, 2000 manat pul artıq qalar. 5 dəftər alarsa, 500 manat pulu çatmaz. Dəftərin qiyməti neçədir? Deməli, dəftərin qiyməti x manat olsun. X vuraq. Neçə dəftər alıb? 4 dəftər. X vuraq 4. Nə qədər pulu artıq qalar? 2000 manat. Üzərinə gəlirəm. 2000. Və digər tərəfdən, əgər 5 dəftər alarsa, x vuraq 5, 500 manat pulu satmaz. Yəni, çıxaq 500. Bunları mən bir-birinə bərabər götürürəm. Çünki məbləq eynidir. X vuraq 4, üstə gələk. 2000 bərabərdir. X vuraq 5, çıxaq 500. Buradan tapıram ki, 4x üstə gələk. 2000 bərabərdir. 5x. Çıxaq 500. 500-ü sola, 4x-i sağa keçirsəm, olur nə? 5x çıxaq 4x bərabərdir. 2000 üzərinə gələk 500. X buradan bərabərdir nəyə? X buradan bərabərdir 2000 üstünə 500 gəlirəm. 2500. Deməli, bir dəftərin qiyməti 2500 manatdır. Birinci sualda, yəni 21-ci sualda C variantı. İkinci sual. İkinci sual da məsələdir. Yeşikdə birlikdə 57 ağ, qara və qırmızı kürəcik var. Yəni, yeşikdə qeyd edirəm. Ağ, qara və qırmızı. Qırmızı kürəcik var. Cəm nə qədərdir? 57. Ağ kürəciklərin sayı, qara kürəciklərin sayından 9 əvə çox. Yəni, ağ kürəciklərin sayı, yenə oxuyuram, qara kürəciklərin sayından 9 əvə çoxdur. Qara əgər x olarsa, 9 ədəd çoxdur, daha doğrusu, özür istəyirəm. Bu, x üstə gəl 9 olar. 9 ədəd çox olduğu üçün. Qırmızı kürəciklərin sayından 9 dəfə az olarsa, yəni, ağ kürəciklərin sayı, qara kürəciklərin sayından 9 ədəd çox, qırmızı kürəciklərin sayından 4 dəfə az olarsa, yəni, x üstə gəl 9, vuraq 4. Ağ kürəciklərin sayı, qara kürəciklərin sayından 9 ədəd çox olmuş oldu. Qırmızı kürəciklərin sayından 4 dəfə az olmuş oldu. Qara kürəciklərin sayını istəyir. Yəni, buradan x-i tapmamız istəyir. Yazıram olduğu kimi, x plus 9 üstə gəl x. Vuru basıram bunu, birbaşa yazıram. 4x üstə gəl 4x. Üstə gəl, 4 vuraq 9, 36, bərabərdir 57. Hesablayaq, x, x, 4x, 6x, üstə gəl, 45, 36-nı 9 topladım, bərabərdir 57. 6x bərabərdir, 57 çıxaq 45, 12, x bərabərdir buradan 2-yə. Bizə də x lazım idi ki, onu da tapmış olduq. B variantı, ikinci sualda, yəni 22-ci sualda. 23-cü sual. 3-cü sual. Deməli, 3 uzağın böyük tərəfi kiçik tərəfindən 4 dəfə çox. Qeyd edək 3 uzağın. Böyük tərəfi kiçik tərəfindən 4 dəfə çox. Kiçik tərəfi buranı götürsək, böyük tərəf 4x olmuş olur. Böyük tərəf kiçik tərəfindən 4 dəfə çox. Orta tərəfindən isə 1 cm çoxdur. Yəni, onda bu, əgər 4x isə, bura 4x çıxaq 1 olur. Aha, üçübzağın orta tərəfi kiçik tərəfindən 5 cm çox olarsa, üçübzağın orta tərəfi kiçik tərəfindən 5 cm çox olarsa, yəni 4x çıxaq 1, çıxaq 5 bərabərdir x-ə. Buradan x-i keçirirəm sola. Deməli, 4x çıxaq x bərabərdir. Bu, mənfi 6 edir. Mənfi 6-nı keçirirəm sağa. Və yaxud da mənfi indi
İbtidai müəllimlər üçün bir bazı müəmmalı olsa da, yəni şagirdlər üçün daha doğrusu. Yəni belə deyim də, hər ikisini sağa keçirəm, sağda toplaya bilərəm. Eyni şeyə bərabərdir. 6 3x bərabərdir. 6 x bərabərdir 2. Onun perimetrini istəyir. Aparıb yerinə yazıram. 4x, yəni 4 vurax 2. Bu 2 idi onsuz da. Bu da 4 vurax 2 çıxaq 4 vurax 2 çıxaq 1. 8 üstə gəl 2 üstə gəl 7 bərabərdir 17. Y variantı. 24-cü sual. 11 şagird xəstə yoldaşlarına aralarında bərabər miqdarda pul toplayaraq hədiyə almaq istəyir. 3 nəfər pul vermək istəmədiyi üçün 4500 manat ucuz hədiyə almağa çalışırlar. Alınan hədiyə neçədir? 3 nəfər pul vermək istəmir deməli. Qeyd eləyək. Və bunu nə qədər eləyir? 4500 manat. Çünki əgər bunlar pul verməsə 4500 manat ucuz hədiyə almağa çalışırlar. 4500-ü bölürəm 3-ə, görüm. Yəni bir nəfər nə qədər düşür? 4500 bölək 3 bərabərdir 1500. Bir nəfər üçün yəni yığılan məbləğ 1500 manat təşkil edir. Alınan hədiyyə neçədir? Əgər 11 şagirddən 3-ü pul vermirsə, nə qədər şagird pul verir? 11-dən yenə çıxıram 3-ü, bərabərdir 8 şagird. Hər şagird 1500 manat verirsə, 8-i vuram 1500-ə, bərabərdir 12000 manat hədiyyənin qiyməti olar. B variantı. Aralarındakı məsafə 630 km olan iki məntəqədən eyni zamanda qarşı-qarşıya iki avtomobil yola düşdü. Qeyd edək onu biz. Deməli, iki məntəqə qeyd edək. A məntəqəsi və B məntəqəsi olsun. İki məntəqədən eyni zamanda qarşı-qarşıya bir adam çıxır, biri də B-dən çıxır. Eyni zamanda. Aha. Deməli, avtomobillərdən biri bu məsafənin 14 saatda, digəri 18 saatda gedirsə, 14 saatda, digəri 18 saatda. Ayrı-ayrılıqda, əgər bunlar getmiş olsaydı, 630 bölürəm 14-ə. Deməli, 4 dəfə, 56, 70, 5 dəfə, aha, 70, 0. Bir də 630-u böldürəm 18-ə, ayrı-ayrılıqda yenə. 60-ın 3 dəfə, 54, 9, 5, 90. Deməli, 45 km saat bunun sürətidir. 35 km saat digərinin sürəti. Əgər ikisi bir yerdə bir saat ərzində getdiyi bir məsafənin tapası olsaq, 45-in üzərinə gəlirəm, 35-i bərabərdir, 80 km olar. Yəni, ikisinin bir saat ərzində getdiyi məsafə. 6 saat ərzində getdiyi məsafə isə, çünki burada niyə? 6 saat sonra deyir, onlar arasındakı məsafənin, 6 saat sonra biz onların hələ getdiyi məsafəni tapaq. 6-yı vuraq 80-ə, bərabər 480. 480 km gedilən məsafədir. 630-dan çıxmalıyam 480-i, bərabərdir 150. 150 km bunların arasında qalan məsafədir. Arasında qalan məsafənin 5-də 3 hissəsi neçə kilometr olar? Yəni, 150 vuraq 5-də 3. Ki, bunlarda ixtisar geçsin, 30, bərabərdir 90 km olar. Arasında qalan məsafə. D variantı. 26-cı sual. Banka qoyulan pul hər il özünün 4-də hissəsi qədər artırsa, 1200 manat pul 2 ilə nə qədər artar? Qeyd eləyək. Banka qoyulan pul nə qədərdir? 1200 manat yazıram. Nə qədər artar? Üstə gələk 1200-ün artan hissəsi, yəni 4-də 3 hissəsi qədər. Bunlar geçsin ixtisar, burada qalsın 300 bərabərdir. 300-ü savurdum 900. 1200 üstə gələk 900 bərabərdir 2100. Yəni il sonunda bu məbləğ 2100 olar. Hansı məbləğ? 1200 manat qoyulan pul il sonunda 2100 olar. Bu birinci ilin sonunda, bəs ikinci ildə 2100, yenə eyni qaydanın 2100-ün 4-də 3 hissəsi.
Bunlar gelsin ixtisar. Bərabərdir. Deməli 5 2 5 5 dirim 5 eləyir. 5 dirim 5'i vursam isə deməli 2100 belə yazaq. Üstə eləyək 5 7 15 bərabərdir. 1000 burada 3000 daha doğrusu 3675 manat eləyər. Y variantı 3675. 27-ci sual. 27-ci sual çevirmələrə aiddir. Deməli, bizə deyir ki, 1 saat 40 dəqiqə. 1 saat 40 dəqiqə, 15 saniyə üzərinə gəl. 2 dəqiqə, 45 saniyə. Ən yaxşı hesablama metodu belə ola bilər hər halda. 15 saniyə, 45 saniyə bir hesablayaq. 1 dəqiqə edir, çünki 60 saniyə 1 dəqiqə. 1 dəqiqə burada, 2 dəqiqə burada, 3 dəqiqə. 40 dəqiqə burada, 43 dəqiqə. 1 saatin cavabları bizə dəqiqə ilə verib, məcburuq ki, bizə cavabı dəqiqə ilə tapaq. Deməli, 43 dəqiqə buradaydı, 1 saatda burada, yəni 60 dəqiqə də burada, 103 dəqiqə olmuş olur, D variantı. 28-ci sual. Məhsul ədədi 23-ə böldükdə, qismətdə 96, qalıqda isə ən böyük rəqəm alınır. Məhsul ədədimiz x olsun. Bölək. 23 bərabərdir. Qismətdə 96 alır. Qalıqda isə ən böyük rəqəm alır. Ən böyük rəqəm neçədir? Təbii ki, 9. X bərabərdir. Bunun üçün 23-ü vurmalıyam 96-ya. Üzərinə gəlməliyəm 9-u. 23 vuraq 96. 2208 üzərinə gəlirəm 9. 2217. Y variantı. Düzbəxtin eni növbəti sual 29-da. Düzbəxtin eni 4 cm-dir. Qeyd edək. Düzbəxtin eni 4 cm-dir. Düzbəxtin uzunluğunu 1 dm artırdıqdan sonra onun sahəsi 84 kvadrat metr oldu. Aha. Artırdıqdan sonra. Yəni, əvvəl x imiş. Sonra artırdım x plus 1 elədim. 1 dm. Artırdım. Burada yəni diqqətli olmaq lazımdır. N-i santimetrlə verir. Amma uzunluğu artırdığın daha doğrusu 1 desimetrlə. Yəni 10 santimetr artırmış olur bu əslində. X üstə gələk 10 santimetr. Artırdıqdan sonra onun sahəsi 84 olur. Qeyd edirəm. Sahəniz tapılır. S bərabərdir. A vuraq 5 şəklində. Yəni 4 vuraq. X üstə gələk 10 bərabərdir. Sahə 84 kvadrat santimetrə. Aparıb həll eləsəm, 84 ilə 4 ixtisar gedər məlumdur ki, x plus 10 bərabərdir. 84-ü 4-ə böldüm, 20, 1 elədi, x isə bərabərdir. 21 çıxaq, 10, 11. Düzbəxtinin, əvvəl verilən düzbəxtinin sayəsini tapın. Aha, 11 idi, deməli, əvvəl verilən, biz nəyi tapdıq? X-i. Yəni, əvvəlki düzbəxtinin uzunluğunu tapış olduq əslində. S bərabərdir, N həmin N-dir, vuraq, amma uzunluq 11-dir. 4 vuraq 11 bərabərdir, 44. O da D variantı 29-da. 30-cu sual. Bir bidonda, görünür, bir bidonda 40 litr süd var. Yarısını 5 litri, qalanı, deməli 2 litri qablara doldururlar. Nəsə qabı lazım oldu. Bir bidonda 40 litr süd var. Yarısını, yəni 40-ın yarısı 40 bölə 2 bərabərdir. 40 bölə 2 bərabərdir. 20. Yarısını 5 litrik. 5 litrə bölübsə, 20-ni bölməliyəm 5-ə. Bərabərdir. 4 litr. 4 qab daha doğrusu. Qalanını 2 litrik. Yenə 20 qalmışdır. 20-ni böldüm 2-yə. Bərabərdir. 10 qab da burada. Neçə qab lazım oldu? 4 qab 1 lazım olur. 10 qab da 1 lazım olur. Cavab. D variantı 14 qab. 31-ci sual. 31-ci sual tənlikdir. Yazıram. 25 üstə gəl 4x bölək 5 bölək 3 üstə gəl 50 bərabərdə 53. Bu ifadəni saxlayıram yerində. Qalısın ələk olduğu kimi. 25 üstə gəl 4x bölək 5 bölək 3 bərabərdə 53 çıxar 53. Mən qısa bir, deməli,
bir şey eləmək istəyirəm əslində. Bunun izahını vermək üçün belə yazaq. 10, elə bir ki, bir dəfə böldürəm 10-u 2-yə, bir dəfə böldürəm 5-yə, bərabərdir. Buradan 5, 5-i 5-ə böldüm 1. Bu, eyni zamanda 10-un 2 və 5-in hasilində bölmək deməkdir. Yəni, 10 bölək, 2 və 5-in 10 bərabərdir, yenə 1 almış oluruq. Bunu nəyə görə yazdım? İndi burada izahını verirəm. Deməli, yazıram mötəzi şəkildə yenə 25 üstə gəl 4x bölək 5 vuraq 3, yəni 15 bərabərdir 3. 3. 25 üstə gəl 4x bərabərdir 3 vurdum 15-ə 45. 4x bərabərdir 25 kəsirdim sağa 45 çıxaq 25 oldu. 4x bərabərdir 20, x bərabərdir 5. Düzgün cavab A variantı. Aparıb yoxlaya da bilərik. Deməli 5-i yerinə yazsaq burada 5 ilə 4 20, üstünə 25 45, 45-i böldüm 5-ə 9, 9-u böldüm 3-ə 3. 3-ün üstünə 50 gəldim, 53. 32-ci sual. Ata oğuldan 4 yaş böyükdür. Ata və oğul. İkisinin birlikdə 60 yaşı var. Ata oğuldan 4 yaş böyük. Yəni bu x olsa, bu 4x olar. Onu demək istəyir. İkisinin birlikdə 60 yaşı var. 4x üstə gəl x bərabərdir 60. Oğlanın neçə yaşı olduğunu soruşur. 5x bərabərdir 60. X bərabərdir 12. Oğlanın, yəni x bərabərdir 12 olduğu üçün oğlanın 12 yaşı var. Abəndə. 34-cü sual. 3 çörəyi bir həftədə yiyən adam 40 gündə neçə çörək yiyər? Baxaq. 3 çörəyi bir həftədə yiyir. 3. Yəni bunu tənasib qursaq daha rahat olar məncə. 3 çörəyi bir həftədə yiyən, bir həftəni günlə yazaq, 7 gün və x çörək olsun 42 gün. 42 gün. Olduğu kimi, yəni düzmü tənasib deyəm, tənasib götürürəm. 42 vuraq 3 bərabərdir, 7 vuraq x. 7 ilə bu xisar yesin, 42. Burada qalsın 6, x bərabərdir, 6 vuraq 3, x bərabərdir 18. Əslində 42 günə 18 dənə çörək yiyər. C variantı 34-cü sualdır. 35-də 40 kg təzə meyvədən 7 kg quru meyvə almaq mümkündür. Neçə kg təzə meyvə götürmək lazımdır ki, 56 kg quru meyvə alınsın. Bu da tənasib üçün bir şeydir. Baxaq yenə də 40 kg təzə meyvədən, deməli 7 kg. Aha, 40-ın 7-yə neçə kilogram təzə meyvə götürmək lazım ki, olsun x, x-in 56-ya. Həmsinin yenə bunda, yəni çarpaz olaraq vururam, 7 vuraq x bərabərdir, 56 vuraq 40. 56-nə 7-ni xisar apardım, ortada yəni vurma varsa xisar apara bilərik. 56-nə 7, 8 qaldı burada, x bərabərdir, 8 vuraq 40, 320. Y variantı 320 kilogram. 36-cı sual. Daha rahat görək. 36-cı sual. Bir sinifdə şagirdlərin 20-si ingilis dili, 14-ü alman dili, 8 nəfər isə hər iki dili bilir. Tək dili bilən neçə nəfərdir? Bunu Eyler-Ven diaqramından istifadə etməyə çalışaq. Yəni, ingilis dili yazsaq əgər 20 nəfər, 14-ü alman dili, 14 nəfər. Hər iki dili isə 8 nəfər bilir. Hər iki dili 8 nəfər. Yəni, mən qeyd eləsəm burada 8 yazıram bura. 20 nəfər ingilis. Əgər 8-i buradadırsa, bura 12 qalır. 14 nəfər alman. Yenə 8-i buradadırsa, tək alman dili bilən 6 nəfər olur. Tək dili bilən cəmin etsən vərdir. 12 nəfər buradaydı, 6 nəfər burada. 12 plus 6 bərabərdir. 18 nəfər tək dili bilən. B variantı 36-dan. 37-ci sual. Maşın sənin 4-də 1 səsində benzin var. Əgər sənə əlavə olaraq 16 litr benzin tökülərsə, sənin 4-də 1 səsi dolmuş olar. Yazaq. 4-də 1 səsində var idi. Üstə gələk 4-də 1 x, üstə gələk 16 bərabərdir. Sənin 4-də 1 səsi dolmuş olar. Yəni, 4-də 3 vuraq x-ə. Sən neçə litr benzin tutur? Baxaq. 4-də 1 x-i keçsin sağa. Yəni, oldu nə? 4-də 3 x, çıxaq 4-də
1x bərabərdir 16. 4-də 2x bərabərdir 16. İxtisariyyəsinin yerindəcə 2-də 1x bərabər 16 olsun. X bərabər 32. Sənin tutumu 32 litr. B variantı 37-ci sualda. 38-ci sual. Qabla birlikdə suyun çəkisi 15 kg-dır. Həmin qabı yarıya qədər doldurduqda çəkisi 9 kg olur. Qabın çəkisi nə qədərdir? Bizə verilən sual. Qeyd edirəm. Qabın çəkisi və suyun çəkisi. Əgər mən bunu X və Y ilə və yaxud A və B ilə işarələsəm, A plus B bərabər olar 15-ə. Sonra deyir ki, həmin qabı yarıya qədər doldurduqda, yəni qabın çəkisi qalır yerində A üstə gəl, yarıya qədər doldurduqda. Dəyişən nədir? Suyun çəkisi. B bölə 2 olur. Bərabərdir 9 kg. Ana gəl buradan tapası olsam, A bərabərdir 15 çıxaq B olur yuxarıdakına görə. Və burada əvəz edirəm. 15 çıxaq B üstə gəl. B deməli bölə 2 bərabərdir 9. Kəsirdən azad eləmək üçün hər tərəfi vururam 2-yə. Olur nə? 30 çıxaq 2B üstə gəl. B bərabərdir 2-də 9, 18 olsun. Aha. Deməli bunu kəsdim sağa 18-i. 30 çıxaq 18 oldu. Bərabərdir. Sağda elə bir ki, hər ikisini kestim sağa, orada çıxıram. 2B çıxaq B. O da olur B. B bərabərdir 12. Bu suyun çəkisidir. Bizdə nə istəyir? Qabın çəkisi. Aparıb yerinə yazıram. A plus B bərabərdir 15 idisə, A plus 12 bərabərdir 15, A bərabərdir 3 olmuş olur. 38-ci sualda Y variantı. 39-cu sual. Sıranın əvvəlindən Əhməd 14-cü yerdədir. Sırada 28 nəfər varsa, Əhməd sıranın sonundan neçəncidir? Qeyd edək. Bu bizdə sıra olsun. 14-cü sırada Əhməddir. Və sırada 28 nəfər var. 28 nəfər var sırada. Bu tipli misalları daha rahat görmək üçün ədədləri biz yəni bir balaca kiçildək. Deyək ki, 3-cü sırada da Əhməd və sırada 6 nəfər var. Yəni, buradakı uyğunluğa fikir bilmək lazımdır. Bu, bunun 2 misli olduğuna görə, bu da bunun 2 misli oldu deyə 6 yazdım. Və arasını yazıram. Bu, əgər Əhməd 3-cüsüsə, 4, 5 və 6. İndi arxadan sayıram. 1, 2, 3, 4. Yəni, yarısı 6 bölək, 2 plus 1. Olur. Həmsinin burada əgər sayası olsam 28 bölək 2 üstə gəl 1 olur. Bərabərdir 15-ci sırada olmuş olur. C variantı 39-cu sualda. 40-cı sual və sonuncu sual. Cəmi 117 olan 3 ardıcıl tək ədəddən böyüyünü 9-a böldükdə qalıq neçə olar? Əgər burada tək ədəddən söhbət gedirsə, biz tək ədədlərin düsturunu bilirik ki, ən kiçiyi 2n plus 1-dir və bunun ardınca gələn 2N üstə gəl 3, 2N üstə gəl 5 olur. Əgər cəm 117-dirsə, qeyd edirəm. 2N üstə gəl 1, üstə gəl 2N üstə gəl 3, yenə üstə gəl 2N üstə gəl 5 bərabərdir. 117 götürüb həll edirəm. Neçə kim var burada? 3 dənə 6N, yəni 3 vurax 2N, 6N üstə gəl 1, 3, 4, 5-də gələndə 9 bərabərdir 117. 6N bərabərdir, 117-dən çıxıram 9, 108 olur. N bərabərdir, 108-i 6-ya bölsəm, 18. N bərabərdir 18. Ədəddən deməli, böyüyünü 9-a böyükdə qalıq neçə olur? Aparıb yerinə yazırım. Böyük hansıdır? 2N plus 5, 2 vuraq, yəni 18 üstə gələk 5, o da bərabərdir. 36, 41, bölürəm 9-a. Məlumdur ki, burada deməli, 4 dəfə 36, 5 qalıq qalır. Qalığı soruşur. 40-da C variantı.